Kuba'nın ikinci Nügedi kendindeyim. İsrail İsmailov'un yasında iştirak için gelmişim. Artık bugün 5 ya 6. gündür ki rahmete gidip. Rahmete gittiği günü de ben Kuba hastanasında ona baş çektim, gittim. Ve bugün de yasına gelmişim. Niye ben bu videoyu çekirim? Allah benim İsrail kardeşime rahmet eylesin. Ben onu 20 ilden çoktur tanıyorum. Boynumda çok hakkı da var. Ailevi dost olmuşum. Çok güzel, qəlibli, səxavətli bir insan idi. Bir 7-8 il yoxsa 10 il bundan qabaq infarkt keçirdi. Xəstəxanada yatdı, özünə gəldi, sağaldı və ondan sonra artık onun sağlamlığı geriyə getməyə başladı. Yadımdadır ki, 2 il bundan qabaq da mənə müraciət elədi. Və mən 2 dəfə yoxsa 3 dəfə də aidiyyəti üzrə müraciət elədim ki, onun pensiyası düzəlsin. Yəni bu adam xəstədir, ürəyi xəstədir. Bakıda da yoxladılar, Qobada yatdı, yoxladılar, amma ona pensiya təyin olunmadı. İndi mən sual verirəm ki, tək indi mən bunu ona görə çəkirəm ki, nə qədər bu cür nümunələr var. O insan 58 yaşında rəhmətə getdi. Ona niyə pensiya təyin olunmadı? Siz onu necə sağlam gördünüz? Əgər o sağlam idisə, ona pensiya düşmürdüsə, necə oldu, infarkt keçirdi, öldü? İndi o günahı kim daşımalıdır? Allah'ın karşısında kim cevap verecek? Onun yakınları karşısında kim cevap verecek ki? Bu insan işledi, ama xəstə düşdü, sonra dövlətindən o ona haqqı çatdığı pensiyasını alabilmedi. Dedilərsə xəstə deyilsən, sağlamsan. Sağlam idi, niyə öldü? Və yüzlərlə bu şəkildə insanlar sağlamlığını yitirir və qapılarda gözləyir, deyirlər ki, sən sağlamsan. Sağlamdır, niyə dünyalarını dəyişirlər? Sağlamdır, niyə mən hər dəfə gedirəm insanların 35, 40, 28, 29 yaşında insanların yasında iştirak edirəm? Ürək tutmasından ölür, onkologiyadan ölür, şəkərdən ölür. Və bu insanlar illərlə sürünür və onlar pensiya ala bilmirlər. Çünki onlar dərman almalıdırlar, həkimə getməlidirlər. Bu sosial yanaşmadır, bu doğru yanaşmadır. Mən şəxsən onların yerinə belə bilmirəm nə deyim. Amma hər halda həm qanundan qorxmaq lazımdır, həm Allahdan qorxmaq lazımdır, həm də hər bir insan, hər vəzifəli şəxs vicdanı qarşısında cavab verməlidir ki, biz insanlara bu məşəqqəti niyə yaşadırıq? Dərs alın.